Salam gözəl Şəntvi izləyəcəyim. Mən Maksud Mahmudu həmşəkim üçün qarşınızdayım. Bu günləri mənə Zabrat sakini Qarayev Hüsalə və Qarayeva Aysel iki bacı zəng eləyib dərdlərini dedilər. Mən doğrudan da bunu eşitəndən sonra mən tüklərim biz-biz oldu ki, nujəli belə haqsızlıq ola bilər. Deməli, bunların anası Qarayeva Leyla Bəxtiyar qızı 2 il bundan öncə dünyasını dəyişib. Ataları da birinci Qarabağ qazısı olub və 2019-cu ildə o da dünyasını dəyişib. Deməli, bunların 2003-cü ildə, əzizləyicilər, 2003-cü ildə Ali Məhkəmənin qərarı ilə, bu da həmin qərarı peçatdır. Məhkəmənin hakimi Qəhrəman Allahverdiyev. Bunlara həmin o göstərdiyim videonun kupçalı anlarının adına kupça verilir. İkinci Qarabağ müharibəyində bu iki bacı hələ belə gedirlər ki, görək bağımız nə yerdədir bir baş çəkməyəndə. Gedəndə görürlər ki, bunların bağlarında belə bir tikinti ucalıb. Bunlar deyirlər, bu bizim kupçalı yerimizdir, bu nə olan şeydir? Bu zaman bunların qabağına belə bir bığıburma şərəfsiz çıxır ki, Əliyev Ayaz, Şəhriyaroğlu, siz kimsiniz, bura mənimdir. Deyir, ha qardaş, iki ay bundan qabaq burada ev yox idi, nə tez tikildi, deyir, özünüz bilərsiniz. Bunlar üz tuturlar Xəzər rayon prokurorluğuna, Xəzər rayon məhkəməsinə. Bunlar üz tutanda, bəli, Xəzər rayon prokuroru Fəxri Murtuzoğlu Ələsgərov, məni ilə bir məktəbdə oxuyub. Köhnə spiker Murtuz Ələsgərovun oğlu Fuad Ələsgərov, prezident aparatının hüquq üzrə şöbənin rəisi Fuad Ələsgərovun qardaşı. Fəxri, biz paralel bir sinifdə oxumuşuq 20 nömrəli məktəbdə. Nojəlisən belə haqsızlığa göz yummusan. Bunlar gəlirlər ki, yerimizdə belə bir öz başına girib tikiblər. Deyirlər, bilirsiniz nə var? Onların əlində bir sota kupçalı sənədi var bunlarındır. Bunlar ha ora gedirlər, ha bura gedirlər, üç tuturlar bunlar Xəzər rayon icra başçısına. İcra başçısı kabinetində müsahilə edir, elə məsəni pəncərədən tulluyum, çıx get burdan. Üzümü tuturam Xəzər rayon icra başçısına, şərəfsiz köpək olur. Qıza gücünü satır, tembolu bunların atası qazi olur, dünyasını dəyişib, anaları dünyasını dəyişib, iki bazıdır. Nə tezsiz bu ikinci Qarabağ döyüşündə tez basar orada tikinti eləyib, bunları bunun əlindən aldız. Bunlar döymədiyi qapı qalmır bu son bir ayda. Hansı qapıya gedirlərsə bunlara hədə qorxu, böhtanlar, şantajlar. Aid olur ki, sən demə bunları köhnə Azərbaycanın qatı düşməni oğraş be qeyrət belindən gələn Əli Həsanovun qohumları bu yeri zəbt eləyib. Hamı bilir ki, bu Zorna qəsəbəsində badamlıq deyilən yerdə yer çox pahalı yerdir. Bunlar kör peşman evlərinə gəlirlər. Evə gələndən sonra bunlara Xəzər rayonu polis idarəsindən çağırış gəlir ki, gedmişsiz ora, həmin o bu buğu burmanı başlamışsınız döyməyə. Ay kişilər, iki arıq qız bunu necə döyülə bilər və bunlara başlayırlar cinayət işi qaldırmağa iki bacıya. Bunlar deyirlər, ay qardaş, biz döymədik, gəldik, söz soruşduruq. Bunlara şərt qoydular ki, eləmin ki, cinayət işi açılsın, xuliqanlıqla sizi həbs eləyək. Çıxın gedin də, bunlar kör peşman gəlirlər evlərinə. Bunlar bəlkə bir onlarla prezidentə, birinci vitse prezidentə teleqramlar vururlar. Bunların heç bir teleqramlarına baxan olmur. Üzümü tuturam buradan Azərbaycan prezidenti İlham Əliyev və birinci vitse prezidenti Mehriban xanım. Deyirsiniz ki, ərizələr çatmır, məktublar çatmır. Belə də haqsızlıq olar. Siz neyiniyirsiniz? Sonram aid olur ki, Xəzər rayon məhkəməsi Ali Məhkəmənin çıxartdığı qərarı ləğv eləyir və həmin o Əliyev Ayaz Şəhriyaroğlu Xoşqeyrət oğluna qərar verir ki, bu yer sənindir. Ramiz Rızayev, Ali Məhkəmənin sədri, nə vaxta kimi sənin qərarların ləğv olunacaq, be qeyrət. Bu haqsızlıq nə vaxta kimi belə olacaq, nə vaxta kimi zəif adamları tapdalayacaq bu güclü adamlar. Biz okeanda yaşayırıq ki, böyük balıqlar, kiçik balıqlar isin. Ay şərəfsizlər, ay be qeyrətlər.
Siz nələr edirsiniz? Balalarınızı 2-ci Qarabağ savaşında gizlətdiniz ki, qardaşlarınızı, qızlarınızın yoldaşlarını gizlətdiniz ki, belə fağır, ataları qazi olub dünyasını dəyişən iki bazıların, Azərbaycanda belə bazılardan bəlkə bir minlərlədir, yerlərini əlindən alasınız, söz də deyəndə şantaj eləyəsiniz. Siz nə mundar adamlarsınız, siz nə faşənin qarnından çıxanlarsınız. Fəxri Ələsgərov, biz 20 nömrəli məktəbdə bir yerdə oxumuşuq, paralel. Nurjeli, sən bu haqsızlığa belə göz yumdun. Bunlar sənin qardaşın Fuad Ələsgərovun da yanına gedirlər, qapıdan qovurlar. Biz hansı dövrdə yaşayırıq, hansı məmləkətdə yaşayırıq? A millət, bu dərdimizi biz onda kimə deyək? Bu ya biz kimi? Biz heç kimi, biz haqqı düzünü sözünü deyən adamlara üst tutublar bizlərə. Nojeli Azərbaycanda hüquq mühafizə orqanları, Azərbaycanda həmin o Xəzərovun icra başçısı, oğraş kimi məmurlar, Nojeli qayda qanunlara göz yumurlar. Bu nə qədər belə olacaq? Ramiz Rızayev, Ali Məhkəmənin sədri, Beqeyrət, nə vaxta kimi sənin qərarların ləğv olunacaq? Onda nə poxa dərmandı bu Ali Məhkəmə? Hə? Haçandan bu, bu mənim də başıma belə iş gəlib. Mənim də başıma Ali Məhkəmədə utduğum yeri əlimdən alıb Yasama rayon məhkəməsi verdi bir başqasına. Bu özbaşınalıq, bu hegemonluq nə vaxta kimi belə gedəcək? Nə vaxta kimi belə gedəcək İlham Əliyev, Mehriban xan? Nə vaxta kimi cəmaatın düzgünlüyünü demək üçün şikayətlərini qəbul eləməyəcəklər? İlham Əliyev, siz 1-ci Qarabağ, 2-ci Qarabağ, 3-cü Qarabağ, 4-cü Qarabağda döyüşlərini uda bilərsiniz. Siz nə vaxt Azərbaycanda yaşayan arvadları, anaları, nənələri erməni olan məmurlarla hansı müharibə mi deyim? Onu eləyib bu məmurları bizim Azərbaycandan götürüb tullayacaqsınız ki, Azərbaycanımızda haqq ədalət öz sözünü çatsın, yerinə çatsın. Neynə mələdi bu Qarayeva bazıları, Aysel ilə Müsalə? 28-32 yaşında bu xanımlar neyinə məlidir? Siz köhnə şəhidlərin, köhnə qazilərin ailələrinə belə işləri eləyirsiniz. Təzlər, yazıqlar neyinəsiniz? 2-3 ayda öylə barbar bağırır ailələrə ki, bizə belə haqsızlıq oldu, bizə belə qarşı bir şərəfli eləyirlər. Bir o qalıb ki, yazıq hərbidə bu günləri eşitliyə onu da, hərbidə bizim indi bugünkü döyüş bölgəsində vuruşan əskərimizin yoldaşına yalandan 30-40 manatlıq yemək gətirib yardım adı ilə təcavüz eləmək istəyir. Siz bunlara göz yumursunuz. Biz harada yaşayırıq? Belə də uğraşdıq olar, belə də haqsızlıq olar. Nə vaxta kimi biz sözümüzü udacaq qorxumuzda, nə vaxta kimi biz qapazaltı olacaq, nə vaxta kimi biz biri düz, öz düz sözümüzü deyən kimi belə qorxacaq, ya cimimizə nə işə atarlar, ya mən nə bilim cimimizdən tank çıxar, yığışdırın belə şeyləri, yığışdırın da, bizim Azərbaycanı niyə çöktürürsünüz, ay anası, arvadı, nənəsi erməni olan məmurlar bir ikisindən başqa, ay gözüylə görən oğraşlar, ay göt verənlər, ay be qeyrətlər, nə vaxta kimi cəmaatın yerlərini, dədəbaba yerlərini əllərindən alıb öz adınıza keçirəcəksiniz. Buna son qoyulmalıdır. İlham Əliyev, 1-ci vitse prezident Mehriban Əliyeva, mən bəyəniz etdim, 1-2-3-4-5 Qarabağ savaşlarını udarıq, amma az erməniləri rədd eləyərik öz torpaqlarımızdan. Amma Azərbaycanımızda yaşayan arvadları, anaları, nənələri, erməni olanları haçan udacaq o müharibəni? O gün olacaqmı? Bax, onu udmaq lazımdır Mehriban xanım, İlham Əliyev. Belə haqsızlığa son qoyulmalıdır. Bu yazıq, zavallı şikayətçilərin ərizələrinə baxılmalıdır. Belələri milyonlarla da Azərbaycanda, milyonlarla. Nə bilim, görəm bizim deməyimizdən bir fayda olursa, əziz izləyicilər, 2 saatdan sonra sübh namazıdır. Allah Taala bütün namaz qılan qardaş bacılarımızın namazını qəbul eləsin. Allah Taala bütün Azərbaycanlıların sabahki günü nurlu ruzlu açsın. Sağ olun, əziz izləyicilər.